Sən niyə bu qədər qəmli baxırsan? Kim səni incidib? Kim səni sıxıb? Sən niyə bu qədər qəmli baxırsan? Kim sənin arzunu, ümidini yıxıb? Sən niyə bu qədər qəmli baxırsan? Bu qəmli baxışına kimdir səbəbkar? Demək ki bir şey yox, uşaq deyiləm mən. Bu qəmli baxış var, nəysə səbəb var. Sən niyə bu qədər qəmli baxırsan? Həsrətdən danışır, qəmdən danışır. Deyirsən bir şey yox, amma gözlərin. Deyirsən bir şey yox, amma gözlərin həsrətdən danışır, qəmdən danışır. Deyirsən bir şey yox, amma gözlərin deyir ki ürəyin yanır, alışır. Deyirsən bir şey yox, amma gözlərin dilinin dediyini təsdiq eyləmir. Deyirsən bir şey yox, amma gözlərin deyir ki çox şey var, bu özü söyləmir. Sən niyə bu qədər qəmli baxırsan? Deyir ki çox şey var, bu özü söyləmir. Gözlərin yol çəkir, nə vaxt baxıram. Yol çəkən gözlərdə yol gözləmək var. Gözlərin yol çəkir, nə vaxt baxıram. Səbəbsiz yol çəkmir, çəkir intizar. Gözlərin yol çəkir, gözlərin yol çəkir, nə vaxt baxıram. Bir göz ki yol çəkir, ürək doludur. Gözlərin yol çəkir, nə vaxt baxıram. Gözlərin çəkən yol həsrət yoludur. Sən niyə bu qədər qəmli baxırsan? Sən niyə bu qədər qəmli baxırsan? Baxışın qəmlidir kipriklərindən. Baxışın qəmlidir kipriklərindən. Baxışın qəmlidir kipriklərindən. Göz yaşın yanağına yol açır gedir. Baxışın qəmlidir kipriklərindən. Yəqin ki ürəyini yarası incidir. Baxışın qəmlidir kipriklərindən. Gözünlə baş-başa qəlbin ağlayır. Baxışın qəmlidir kipriklərindən. Bu üzgün baxışlar ürək dağlayır. Sənsə demədin amma Pərvizə. Sənsə demədin amma Pərvizə. Sən niyə bu qədər? Sən niyə bu qədər qəmli baxırsan? Sən niyə bu qədər qəmli baxırsan? Qəmli baxırsan.